icazət sistemi özünüz bilirsiniz ki, iki istiqamətdə fəaliyyət göstərir. Biri əməkdaşların icazələri ilə bağlı, ikincisi vətəndaşların icazələri ilə bağlı. Əməkdaşların icazələri ilə bağlı icazə e-qov portalı, əməkdaşlar orada qeydiyyatdan keçilir. Təbii ki, burada fəaliyyətinə icazə verilmiş sahələr üzrə şirkətlər və dövlət qurumları müraciət etməlidir. Dünənki statistikaya əsasən artıq 690 mindən çox icazə aktivdir və əməkdaşlar MyGov portalı üzərindən öz icazələrinin statusu ilə tanış ola bilərlər. SMS icazələrlə bağlı bildiyiniz kimi iki əsas kod mövcuddur. Birinci kod bildiyiniz kimi təxirə salınmaz tibbi zərurətlə hər hansı bir qrafik üzrə müalicə alan belə deyim də vətəndaşlarımız üçün nəzərdə tutulubdur və bu kod üzrə müraciət edən vətəndaş kodun adını, şəxsiyyət vəsiqəsinin seriya və nömrəsini 8103 qısa nömrəsinə göndərməlidir. Vətəndaşa təsdiq mesajı gəldikdən sonra vətəndaş olduğu yeri tərk edə bilər. 2 saat müddətinə nəzərdə tutulubdur. Ancaq təbii ki, uzanarsa bu proses həkimdən arayış ala bilər. İkinci kod isə ərzaq gündəlik tələbatların, ərzaq mallarıdır. Bundan sonra dərman məhsullarıdır. Bunların alınması, daha sonra açıq havada bildiyiniz kimi bu yeni əlavə olunubdur ki, vaxt keçirtmək. Bunun üçün 2 kodunu yazıb vətəndaşlar 8103-ə göndərə bilər və burada da müddət 2 saat nəzərdə tutulubdur. Dünən olan statistikaya əsasən 511 mindən çox SMS müraciəti qəbul etmişik. Bunun 29% aidiyyatsız məzmunda olduğu üçün onlara təsdiq SMS-i göndərilməyib cavab olaraq. Yerdə qalanlara isə təxminən 1 dəqiqə ərzində məlumat, təsdiq daha doğrusu mesajı göndərilibdir və vətəndaşlar bu xidmətdən yararlanıblar.